Can anam ölsün ay falan. Can anam ölsün ay falan. Ata. Eve gəlirəm. Bütün kəndə sal haray. Həyətin qapısını açıq saxla taybatay. Biraz da qaldır göyə divardakı bayrağı, rəqsi vəcdə gətirsin hər təpəni, hər dağı. Sən də biraz möhkəm ol, qurban olum qəm yemə. Amandır bu xəbəri anama birdən demə. De yıxılıb azacıq, əl ayağını cızıb, ona görə komandir uşağı evə yazıb. Ya da de ki, sürüşüb, əzilib qolu çıxıb. Ya da de ki, ya da de ki, darıxıb. Bizim üçün darıxıb. O dözməz bu xəbərə kimsə qəfildən desə. Ona görə sən özün, sən özün de necəsə. Salam ata, bu da mən. Görüşmürdü yaçandı. Quzu balam dediğin indi bir qəhrəmandı. Cəmaat mərdliyimdən hələ çox danışacaq, eşitdikcə kədərin sevincə qarışacaq. İndi isə son dəfə qucaqlaşaq. Gedirəm. Qulağıma pıçılda səninlə fəxr edirəm. Əlvida, bütün evin yükünü çəkən adam, bir oğul tabutuna gücü çatmayan atam. Bir oğul tabutuna gücü çatmayan atam. Allah şəhidlərimizə rəhmət eləsin.